Her nədir bilmirəm. Bax bu qoruq elə ancaq bizim mal olur ki, gətirib heyvanı leşindən tulurlar. Leşindən doldu, xəstəlik mənbəyidir. Reha, bir dənə yerə buradadır. Vay da, bu nə pisi gəlir bu. Gətirib patulu buraya, heyvanı leşin buraya belə. Bərdə rayonu Qaraçuxur kənd sakinləri heyvanlarının otlaq örüş sahələrinin zibilliyə çevrilməsindən şikayətçidirlər. Sakinlər qeyd edir ki, ətraf kəndlərdən gecə saatlarında tələf olmuş heyvan leşlərini kəndin örüş sahəsinə atıb gedirlər. Nəticədə isə gördüyünüz bu bənzərə meydana çıxır. Dəfələrlə kənd icra nümayəndəsi və kənd bələdiyyəsinə şikayət edən sakinlər problemin həllini tapmadığını bildirirlər. Bizim bu örüşə mal örüşünə leş atırlar. İnək leşi, at leşi, it leşi. Neçə yerə müraciət eləmişik, heç kimə baxmır. Bura baxımsız vəziyyətdir, pisindədir. Bələdiyyəmiz baxmır, İlcək şöbəsinə müraciət eləmişik, baxmır. Neçə dəfə ələmən demişik, baxmır, heç kim baxmır. Sizdən çox çox xahiş edirəm ki, bu işə bir baxarsınız. Doludur, bura içindən doludur. Hörüşü, bax bu vəziyyətdədir, baxın. Malın hörüşü pis vəziyyətdədir, bax leşə baxın. Malın leşi, bu nə deyib yerdir? 3 gündür bura fırlanıbdır. Bilinmir kim tərəfindən fırlanıb. Gündə 2-3 gündən bir leş tulurlar bura, inək leşi. İt leşi, at leşi, o imkanın içinə gətirilmiş leşləri. Yəni bura pis gündədir, bura bəzi basır, bura heç kim baxmır. Neçə yerə müraciət eləmiş, heç kim baxmır. Bələdiyyəmiz baxmır, icra şöbəmiz baxmır, hamısı neçə dəfələrlə demişik xeyir yoxdur, heç kim baxmır bu işə. Bura xahiş eləm, buna bir əncam çəkin, buna buralara baxın, it leş. İtlər adamı yeyir, itlər şey edirlər, ətdən yeyib quzu daşıb adama cümürlər. O indi orada bir leş bastırırlar, bura doluydu leşdən. Buranın hamısı zibil xanadır, pis gündədir. Hər yerdən leş durlar bura, hər yerdən. Üpünət yeyir, xəstəlikdir. Yerinin təmizlikdir, yəni baxmırlar. Nala təmizlikdir buralar hamısı, pis gündədir. Sizdən çox çox xahiş edən buna baxasınız. Qabaş bizim mal ölçülü bura. Leşlərin əlindən burada mal otarmaq olmur. Leş deyil burada, nə bilim, bir neçə dənəsi deyil, bir neçə dənəsi deyil. Orada da var. Bir dakika da şuralar da çəkəsən. Hər tərəf elə bir leşdi. İlgidən dayanma olur bu. Xəstəlik, epidemiyadır bu. Hər cürə xəstəlik, mallarımız xəstələnir. Orqa mal çıxadan bir deyil, mal olur. Zibilliyə baxın. Zibilxanaya o elik bozulurlar. Hər cürə gətirirlər bir dənə leş atırlar. Heyvan ölür gətirirlər atırlar. Burada hər cürə xəstəlik var, bilmir nə xəstəlikdir. Mallarımızı keçən yerdir, mal ölür, mallarımızın otlanacağı yerdir. Nağarab dərdimizi kimə deyil? Kimə deyilir, o deyil. Bizlik duyur, bu deyil, bizlik duyur, ayrı işin olsun. Göbeli, göbeli, durmaq olmayıdın, göbeliyə. Göbeliyə.